Gəlin üçbucağın tərəflərini tapaq. Diqqətlə izləyin. Bu üçbucağın əsas sahəsini aşağıdakı düsturlardan tapmaq olar. Hansı düsturu seçməyimizdən asılı olmayaraq, sahənin qiyməti eyni qalır. Odur ki, biz iki düsturu bərabərləşdirə bilərik. Beləcə y tərəfinin uzunluğu təxminən 6.5 sm-dir. Nəzərə alın ki, bu üçbucağın üçüncü bucağının ölçüsü 100 dərəcədir. İndi biz üçbucağın sahəsini asanlıqla tapa bilərik. Üçüncü tərəf olan x-i aşağıdakı düsturdan istifadə etməklə hesablaya bilərik. X tərəfinin uzunluğu təxminən 11.2 sm-dir.